Deməli, belə bir Santa Fe təqdim edirəm. Avtomobillə bağlı sizə təqdim edəcəm. Uzaqdan işə salmasından tutmuş. İndi işə düşəcək özü. 2015 dizel 2 motor, damı şüşə, açarsız daxil olma. Gördüyünüz kimi sükanın qızdırıcısı, elektron tənzimləyicisi, start stop, oturacaqların soyuducusu hər iki tərəfə. Eləcə də qızdırıcısı. Yəni avtomobil bax gördüyünüz kimi full versiyadır. Arxa oturacaqların qızdırıcısına kimi 27.900 manat bir də ofis haqqı. Əlaqə nömrəsi səhifəmizdə qeyd olunub, 5 nəfərlik. Ətraflı gəlib maşına salonumuza baxa bilərsiniz. Lük işləyir, kondisioner işləyir, motorunda, korobkasında heç bir problemi yoxdur. Maşallah, maşallah. Qəşəng qiymətə çıxıb yəni belə maşın. Registrator da üstündə hədiyyə.